Dələduzlar artdıqca dövriyyəyə saxta pulların daxil olması da qaçılmaz olur və saxta pulları gerçəyindən ayırmaq heç də asan deyil. Bu problemin hələ də həllinin tapılmamasından şikayətlənənlər kifayət qədərdir. Aptekdə ərzaçı işləyən bir vətəndaş Baku Postaza deyib ki, demək olar ki, hər gün saxta pullarla qarşılaşırıq. Bəzən müştərilər çox olur deyə pula diqqət edə bilmirik. Məsələn, dünən 2 dəfə saxta 20 manatlıq vermək istədilər. Birinə saxta olduğunu deyəndə, qardaş, üzürlü say, uşaqların işidir yəqin, deyib örtbastır eləməyə çalışdı. O biri isə müştərilərin çox olduğu zamanda 1-2 manatlıq məhsul alıb getdi. İqtisadçı ekspert Natiq Cəfərli saxta pul problemi ilə mübarizə aparmağın yollarından danışıb. Texnologiyalar inkişaf etdikcə pulun saxta pulları daha keyfiyyətli formalarını düzəldə bilirlər bəzi cinayətkar qruplar. Bunlarla mübarizə aparmağın bircə yolu var ki, pul qəbul edən yerlərdə hansısa bir avadanlıqların quraşdırılmasıdır ki, o pullar yoxlanılsın. Yəni, bu da hər zaman alınmır. Daha yaxşı yolu isə nəqdsiz ödənişlərin artırılmasıdır. Bu, həm vergidən yayılmanın qarşısını alır, həm də belə problemlərin yaranmasına imkan vermir. Yəni, ən yaxşı yol, məsələn, Avstraliyada və yaxud da Yeni Zelandiyada artıq ticarətin 96-97% nəqdsizdir. Cəmi 2-3% nəqd pul istifadə olunur. Bizdə isə hələ bu rəqəmlər çox yuxarıdır. Bizdə nəqd alış-verişdə nəqd puldan istifadə hələ də təqribən 60-65% civarındadır. Ekspertlər deyir ki, saxta pulla həqiqi pula ayırarkən pulun kağızının keyfiyyəti, rənginə diqqət edilməlidir. Saxta pulun kağızı keyfiyyətsiz, rəngi solğun olur. Həqiqi pulun üzərində işıqda görünən holoqramlar var. Həqiqi pulda olan bu holoqramlar saxta pullarda yoxdur. Alış-veriş edərkən bu məqamlara diqqət etmək yorucu olsa da aldanmamaq üçün diqqətli olmağımız vacibdir.